Hər kəsə salamlar. Növbəti çəkilişlərimizə start vermişik. Demək ki, bu dəfə də Pillələr Qutusu mərkəzindən danışırıq. Kimsə ona Karovka mərkəzi deyir, kimsə ona Sürətlər Qutusu mərkəzi deyir, fərq eləməz. Əsas odur ki, artıq bu mərkəzləşdirmə sisteminə keçid çox gözəldir. Biz uzun müddəti bundan danışırıq ki, nəhayət ki, bəzi sahələri biz mərkəzləşdirməyə artıq götürməliyik. Məsəl üçün deyək ki, əyləc mərkəzi, məsələn, yağ mərkəzi, məsələn, deyək ki, artıq mühərrik mərkəzi və pillələr qutusu. Bu çox ağır mövzudur. Uzun müddətdə buna girişə bilməmişik və ona görə ki, zaman-zaman müxtəlif ustalar dəvət eləmişəm efirə. Görürsən ki, nə bilim, 5-i razı qalanda bir ikisindən razı qalır və bu da bizə xoş deyil. Yəni, mən istəyirəm ki, çox minimal olsun və problem də həll oluna bilsin. Yəni, ola bilər də hansısa bir işdə usta düzəldər, yenidən problem olar, amma yenidən ona bir sahib çıxa bilsin. Bu bizim həmişəki prinsiplərimiz olub və Mehdi usta da uzun müddət danışdı, düşündü ki, mən pillələr qutusu mərkəzi açmaq istəyirəm. Hansı ki, bütün əsas avtomobillərə həm ehtiyatlarımız olsun, həm də ki, adam yəni konkret gətirdi maşının qoydu, özüm sökürəm, özüm təmir edirəm, özüm düzəldirəm və özüm də satıram hətta. Məsələn, burada görürsünüz, böyük bir ehtiyat hissələri yığılıb. Amma bu hələ hamısı deyil, mən belə başa düşürəm. Təbii ki, ambar da var. Sadəcə olaraq, artıq bu mənzərə bizə çox şey deyir ki, məsələn, ustanın əlində lazım olanda hətta konkret götürüb mənə sata biləcəyi məhsul da var. Yəni, üstdən çıxma deyirik də biz onlara. İndi Mehdus da bizə izah eləyər ki, nə qədər bunlar etibarlıdır, haradan gətirib, necədir. Amma artıq o təkcə bir usta kimi yox, həm də bu ehtiyat hissələrinin satışını bizə təklif eləyən bir tərəfə çevrilib. Bu çox gözəldir. İndi burada da Mehdi Ustağın komandası iş başındadır. Xoş gördüm Mehdi Usta, salamlar olsun. Bunlar, birinci ilə istəyirəm bunu soruşum. Bunlar ehtiyat hissələri olaraq sizin haradansa, misal üçün Dubaydan, başqa-başqa ölkələrdən gətirib satdığınız mallardır da hazır. Başqa-başqa ölkələrdən gəldim. İkinci əl mallardır. Sürətlər qutusudur. Burada hər növ sürətlər qutusu var. CVT, DSG, robot, sadə pillələr qutusu. Sürətlər qutusunun üstündə bubliklər və bubliklərin adı ilə satışı. Bütün sürətlər qutusunun təmiri və satışı bizdə sürətlər qutusu mərkəzində həyata keçirilir. Və gördüyümüz bütün işləri tam yazılı zəmanət verdik. Hə, çünki bu da nəticədə ikinci əldir də, sabah siz onu qoydunuz, bunun ömrü nə qədərdir, biz bunu mühərrikdə də deyirik, hamısında deyirik. Bunlar qoyuldu, yəni bizdə tam yazılı zəmanətdir. Müştəri gəlir, misal üçün mən nədən götürürüm, misal üçün götürək biz Lexus 2-5 mühərrik sürətlər qutusunu, sürətlər qutusunu götürək. Sürətlər qutusunda, misal üçün soçlu sürətlər qutusunda problem çoxdur. Sürətlər qutusunun publiki dağılıq, sürətlər qutusunun gizlə blokunda problem var. Bu Lexusundur? Bəli, bəli. Müştəri onu yığdırmaq üçün, misal üçün, bu sürətlər qutusunun qiyməti 1500-1800 manat arası məbləğindədir. Biz, misal üçün, detalları biz tək-tək müştəriyə aldırdıq da, məbləğ daha çox çıxır. Onun üçün, məsəl üçün, belə deyək, Lorilə deyək, üzə astarından başa gəldiyində sürətlər qutusunu onu dəyişirik. Amma bəlkə mən deyirəm ki, qoy təzələri olsun, eybi yox, məsələn, 1500 domaq kimin olsun? Amma mən bilim ki, hər şey təzədir də içində. Bəli, o müştərinin qərardır. Yəni, bizdə hər variant var. Lazım olsa, yəni ikinci əldə biz müştəriyə təşrif edirik. İndi məsələn, bu maşınlar nə üçün gəliblər, yəni onların problemi? Bu maşınların 2011, sürətlər qutusunun içində problem var, Chevrolet Malibu, sürətlər qutusunda problem var. Bunda pillələr qutusunun növü nədir Malibu'da? Sadə pillələr. Sadədir. Çünki Malibu'nun, bilmirəm, qeyri-sadə olanları var, yoxsa robotları var? 2019 modelləri, xeyr, robot gəlmiş, CVT sürətlər qutusu gəlir. CVT gəlir, hə. Bu gördüyümüz model 2016-dır, 1.5 mühərrik, Amerikanta. Sadədir. Sadə, bəli, 6 skor, sadə pillələr. Hyundai və yəqin robotdur. Bəli, Hyundai sənata pillələr qutusu. Çünki Hyundai-ın yeri gəlmişkən bir çox belə sürücülər tanıyırıq ki, onlar avtomobil alanda bilmirdilər ki, onda robotdur. Alıblar, sonradan artıq məlum olub. İndi bunun nəyi var, baxsaq yaxşı olar. Bu modellərin, Amerikan qəsmanatların 1.6 mühərrikləri ümumiyyətlə robot gəlir. 2 motor, 2 turbolar, sadə pillələr sürətlər qutusudur. 1.6 robotlardır, 1.7-lərdir. 1-4 elantralardır. Qorxmağa dəyərmi onlardan? Çünki robot deyəndə qorxuruq da. Qorxmağa ehtiyac yoxdur. Robot pillələr qutusunda ilişmə muxtasında dəyişilir. İlişmə muxtasında problem olur. İlişmə muxtası dəyişilir. Yəni, bunlarda mexaniki sürətlər qutusunun ilişmə muxtası necədir? Pillələr qutusunu... Haradadır bunun pillələri özün, ehtiyatsızın özün? Baxaq ona da bir dənə. Baxaq, görək eyni zamanda nə iş görürlər. Bu da mənim maşınımdır. Mehdus da ümid edir ki, mən bura nə vaxtsa pillələr qutusuna görə gələcəm, amma mən heç vaxt onu düşünməmişəm. Çünki
Bu sadədir. Mercedes sötlər kutusu yanır üstündə. Mercedesin de sadədir. Üzündə baxsa gəlsəsin. Ya gəlməyəcək. Özəm mən bunu ATF kondisioner əlavə eləmişəm. Ona görə bunun dağılma riski yoxdur. Burada Mehdi Ustanın bir növ emalatxanası deyə bilərik. Hansı ki burada işlərini görür. Bu həmin Hyundai-ndir. Bəli, bu Hyundai sötlər kutusu. Bax, ilişmə kutusu dediyimiz detaldır. Bu artıq yenisidir. Yeri gəlmişkən robot deyəndə, DSG deyəndə bir çoxları dərhal anca mexatron düşünürlər. Amma onlar iki tipdədir. Yəni DSG və robot ayrı-ayrı. DSG və robot ayrı-ayrı. Bu bizim robot sötlək kutusunun ilişmə müftəsidir. Burada bizim robot sötlək kutusunun 2D-şimnoyudur. Və bu isə aktuatordur. Hə, bunlar aktuator nə olanlar? Bəli, bax, robot sötlək kutusu aktuatorsa, aktuator idarə edir. DSG-də isə mexatron idarə edir. Gördüyümüz bu aktuatordur. Əgər bizim DSG-də bizim sadə sötlək kutusu kimi yağdan idarə olunur. Bəli, onlar aktuator sahədir. Üzr istəyir, mexatron sahədir. Mexatron sahədir. Bu isə aktuator sahədir. Və bu bu problemlər. Bunlar da yalnız və yalnız bu ilişmə kutusunu təşkil edir orada və aktuatorda problem yaranır. İlişmə kutusunda problem olduqda maşın qızdıqdan tam qızdıqdan sonra maşın 1-2 pillər arası əsmə verir, titrəmə verir və aktuatorda problem olduqda sötlək kutusu rejimə düşür və ümumiyyətlə maşın dalğabağa getməyə bilər. Hətta belə. Bəli. Biri var rejimə düşmə, məsələn, 3-dən yuxarı qalxmasın. Bəli, bəli, hələ 3-dən yuxarı qalxmaya bilər, hətta bizim aktuatorumuz ilişmə kutusunu sıxa bilmir. Ümumiyyətlə maşın hərəkət olmuyor. İndi siz bunda nəyi dəyişəcəksiniz və ehtiyacınız var mı ona? Bəli, bəli, ilişmə kutusu yenisidir, artıq bu yenisidir. Bu yenisidir. Bəli, artıq bu yenisidir. Yenisi ilə əvvəl olmazsa. Bu gördüyünüz isə məşhur Atlas B-Class CVT sötlək kutusunun problemli sötlək kutusuna biri. Onların həmişə problemləri olur. Problemləri sötlək kutusunun platasıdır. Gördüyünüz bu plata. Bu bizim köhnə platamızdır. Bu isə ikinci əl platalar əvəz olunacaq. Bunun birinci əli müştəriyə çox baxa başa gəldiyi üçün. Bax, qiymət fərqini deyək də burada məsələn. Burada ikinci əl neçədir? Təzə plata 600 manat. 600 manat. Və biz plat dəyişdikdə fərq eləmir. Birinci əl və ikinci əl qoyduq. Mütləq proqram yazılmalıdır. Proqram yazılmalıdır və proqram yazılmasa yəni sütlə ümumiyyətlə plata işləyə bilməz. Yəni bunun yaddaşı bu plataya tanınmalıdır. Aha. Onu da siz edirsiniz də nəticədə. Bəli, onu da siz edirsiniz də. Sıfır da qoysaq, ikinci əl qoysaq, fərq eləmir. Bu isə ikinci əl plat 600 manatdır və 100 manat da proqramdır. Amma yenisini alsam neçə? Yenisini alsaq, Raqib bəy, yenisi təxmini 1200-1300 manat arasıdır və yenisinə zamanət verilmir. Niyə necə yəni? Normalda zamanəti yeniyə verərlər də. Dükan yenisinə, ölçü gün müştəri dükandan alır yenisini, biz üstünə bağladıq. Yenisinə yağdaya dükkan zamanət verilmir. Elektron mallara satış yerində dükanda... Çünki onu sıradan çıxara bilən səbəblər ola bilər. Bəli, sıradan çıxara səbəblər olur. Amma biz ustayıq. Mənim satıcı müştəriyə onu izah edə bilərəm ki, müştəri yaxınlaşır ki, üstə belə bir problem var. Müştərinin əlbəttə ki, bir anlayışı yoxdur, yəni sütlə kutusundan. Bəlkə də sütlə kutusunun platasını yandıran bir problem var. Mən birinci o problem var. Hayır, bunu qoydum, bir ay sonra yenə eyni şey olur. Bəli, o mənim yansı etmirəm. Müştəriyə onun üçün izah edirəm ki, olabilir, sütlə kutusunun platasında nədən yaranıb və nə üçün yaranıb. Bu isə sütlə kutusunun gilirə blokudur. Bunlarda da problem yaranıb. Beyin dediyimizdə. Bəli, beyin dediyimiz detaldır. Bunda problem olduqda, bunlarda bu hissəsində, misalda bu hissəsində çatana gəlir, maşında ümumiyyətlə dalaqabağa hərəkət olunur. İnformasiyanı idarə edən bu mexanizmdir, ona görə. Gilirə blok, təzini verən gilirə blokudur. Bu gördüyünüz isə A7 DSG sütlə kutusunun mexatronu. Bu da mexatron. Bəli, təzə modeldir. Mexatron axı çox bahalı şeydir deyirdilər. Mexatron ümumiyyətlə nə bilim. Çox bahalıdır, bəli, bəli. Gördünüz bu mexatronun qiyməti 2000 manata qədər. Yaxşı, bunu nə eləmək olar? Yəni bu mexatronda mexatronun özündə problem yox. Gördünüz, platada problem var. Sütlə kutusu qəza şəraitinə düşür. Yəni avarinə şəraitinə düşür. Platası yenisi eləməz olacaq. Plata zamanı çox baha deyil. 2 rəqət platadır. Biri bu hissədədir. Yəni, mexatronun özündə problem yoxdur. Bəli, bəli. Amma onu da deyirlər ki, bəlli bir vaxtdan sonra artıq o mütləq xarab olacaq. 200 min deyim, bilmirəm, baxır avtomobilə. O mütləq xarab olur. Mexatronun özündə. Bu model 140 min gedir. 2016-nın maşınında 140 min gedir. Audi A7. Bu gördüyü isə 5-7 Lexus. Sütlə kutusudur. Sütlə kutusunun piriliş olanı. Dediyimiz bir detal var, piriliş olanı. Maşında dala hərəkət var idi və qabağa ümumiyyət hərəkət yox idi. 5-7 Lexus. Və bunun da yandırma səbəbi sütlə kutusunun, yəni sütlə kutusunda hər hansısa bir problem yaranırsa, ya müştərinin sütlə kutusunun qorumamağından yaranır və yaxud yağı dəyişməklə yaranır. Əgər bunlar yerində qayda qayılsınızsa, sütlə kutusunun gecə bloku. Bu gördüyünüz sütlə kutusu sadə pillələr, Aysin sütlə kutusu. Yəni mən heç burada friksiyon aşınması görmədim. Məsələn, bizə həmişə onu ustalar deyirlər ki... Friksiyon aşınması var, Dixon yanmalar deyirik. Görürsünüz, bax,
Çünki daha çox həmişə pillələrdə deyiblər ki, friksiyonların dişlərin yeyilməsi, paketin friksiyonların yeyilməsi. Friksiyonların dişləri yeyilmir, friksiyonların üst hissəsi yeyilir. Ha, bunları siz dəyişdirirsiniz. Bəli, bəli. Görürsünüz necə vəziyyətdə yanıb. Elə bir naklat gözü kimi, yanmış bir naklat gözü kimi bir şey olub. Amma bu əslində olmalı bu vəziyyətdə. Görürsünüz necə? Əslində bu vəziyyətdə olmalı. Bəs siz onu əvəz edirsiniz? Bəli, bəli. Biz yenisini əvəz edirik. Bəli, bir ihtimalın yanma səbəbi isə sürətlər qutusunun sensoru, yəni salyon datçikləridir. Bu sürətlər qutusunun bir ihtimalın friksiyonla yenisini əvəz olmayacaq və salyon datçiklər yenisini əvəz olunacaq. Bu necə başa gələcək sürücüyə? Bu təxmini rəqibdir. 1500-2000 manat arası. 1500-2000 lüksus. Əlbəttə ki, bahalı bir avtomobil. Maşına görə bu qiyməti deyirsiniz, yoxsa belədir? Xeyr, xeyr. Sürətlər qutusunun özünün ümumi qiyməti 3500-4000 manatdır. Bəli, bunun yəni təmiri çox, yəni 1500-2000 manat arası hələ müştəriyə uzun şey gəlir. Çünki detallar bizdə var. Detallar bizdə olmasa, biz detalları daxil gətirsək, mən müştərinin maşını ən azından bir ay, üç ay yatmalıdır burada. Hə, bax, o önəmli olan budur ki, hazır varım da, yəni götürdüm varım. Yəni bizdə iş maksimum 3 gün maşını saxlayırıq özümüzdə. Çünki bütün detallar əlimizdə var. Elə avtomobili bax biz bir günə yola salırıq, xüsusiyyətlər qutusunu dəyişir. Çünki ha, yəni bu ən burada əsas mərkəzin yaradılmasının önəmli tərəflərindən mən dediyim kimi budur. Məsələn deyək ki, sürət qutuları ustaları, hətta yadınıza gəlirsə o vaxtı biz deyirdik ki, Bublikin təmiri falan, hələ əvvəl-əvvəl bir 7-8 il əvvəl, amma o da hətta çətin idi nəyə görə? Çünki onu usta çıxarmalı idi, usta aparmalı idi onu kimisə yanına, orada təmir olunurdu. Yəni bir sözlə proses uzanırdı. Amma bunu ki, mehdusta mərkəzlər və yaxud kimsə deyir ki, mən ancaq robota baxıram, kimsə deyir ki, mən ancaq sadə avtomata baxıram, mən CVT-yə baxmıram, DSG-yə baxmıram, amma mehdustanın bu məsuliyyəti öhdəsində götürməsi ki, hamısına bir yerdə baxmaq məsələsi, bu çox önəmlidir. Yəni, bir mərkəzə gəlirəm, artıq bir də mexanikaya deyəsən baxmırsınız, düzdür? Xeyr, mexanika bilələrdir. Mexanikasında qutusuna ümumiyyətlə baxmıram. Aha. Bu isə Embran, Ceri Embran, sadə sürətlər qutusudur. Aha, bunu qurban ustaya göstərərsən. Şay, sürətlər qutusunun. Amma bunun ili yəqin biraz var, yenisini, yeni deyil. 9-2010 model. O gün nəfərə biri yazmışdı cili ilə bağlı, bilmirəm, o da yoxsa yox. Zaten Porsche-nin maşından qabaq pillələr 5 pillə sürətlər qutusu. Bunlarda da robotdur yoxsa sadədir? Sadə 5 pillə sürətlər qutusu. Qabaq pillələr heç birində problem yox idi. Yalnız maşın zarni, yəni pilləyə geçmə R rejimdə geçmə var. Elə geç komanda götürdü. R-in Porsche-nin yenisi də bəz olacaq. Yəni Ram komplet Porsche-nin dəyişiləcək. Təmin olunacaq. Yəni başqa sürətlər qutusunun gedirə blokunda, bu blikində başqa bir problemləri yoxdur. Bura isə sürətlər qutusunun yorma otaqıdır. Aha. Yəni, sürətlər qutusu. Bu da nəsə yenidir. Keçkən al. Burada sürətlər qutusu olar. Burada sökülür, burada yoğulur və orada yığılır. Bu hissədə yığılır. Yani, otaq hissədən ibarətdir. Burada sökülür, yoğulur, bu hissədə yoğulur və o hissədə tərs. Sonra keçir oraya təmirə, təmiz şəkildə artıq. Bu görsətdiyim malikunun sürətlər qutusunun. Sürətlər qutusudur. İndi yoğulub, inşallah da təmir olunacaq. Əla. Yəni, həm səliqəlilik baxımından, həm dediyim kimi, yəni hamısının bir yerdə olması baxımından bizə də yaxındır yeri gəlmişkən, narazı müştəri çıxıb elə obyektin qabağında qışqırsa, mən ATV-dən işləyəcəm, biz ATV-nə üzbəzdədir. Əslində, Mehdustanın əvvəlki yeri bir sex kimi idi, yəni təbii ki, iş böyüdükcə, usta da, əslində bu çox gözəldir, yəni usta anladıqca ki, o artıq daha böyük yükü götürə bilər öhdəsinə və ona uyğun da məkan seçir özünə. Bu da elə düz ATV kanalının üzbəzdə yerləşən mərkəzdir. Təbii ki, bu tip pillələr qutusundan bağlı yenidirəm. Yəni, ara sıra olur anlaşılmazlıqlar, olur şikayətlər. Mənim də Mehdustanın əvvəlcədən ilk danışığım bu olub ki, yəni, şikayət ola bilər. Amma əsas məsələ odur ki, bu həll olunsun. Və yaxud da ki, müştəridə bir şey qalmasın ki, hə, mənə filan şeyə görə, nə bilim, yalandan bunu dəyişdirdilər, nə bilim, bunu etdi, sonra getdiyimiz üçün sonra bu problemi yaşadı. Yəni, bu məsuliyyət də önəmlidir. Və indi Mehdus da artıq ona hətta yazılı zəmarətlə deyəsən verir. Hə? Və Rahib bəy, bütün növsətlər qutusu yığıldıqda, bunlar kamera altında yığılır. Yəni, şikayət olan müştərilər olduqda. Buradakı, yəni, burada, bu otaqda. Bəli, bu otaqda, bəli, növsətlər qutusu qoyu təmir olduq, kamera altında yığılır. Çünki müştərilər də qınamıram. Bəli, suların yanına gedirlər. Misal gətirək, bir həftə bundan qabaq Nissan Qashqai, Civli sürətlər qutusu yaxınlaşıb yanıma. Müştəri deyir ki, məndən 1800 manat, ustanın adını deməyəcəm, yerini deməyəcəm. 1800 manat kullanılıbdır, amma orada da bir şey yoxdur. Mən sürətlər qutusunu çürtmüşəm və mənə deməyib əvvəlcədən ki, mən ustayanla gəlirəm. Gəldi, amma ki, usta bunu sökək. Sökdüm, baxdım, dedim, bu detalları dəyişilməlidir. Bu seçdi burada kameraya, dedi, usta, mən bunları 3 gün bundan qabaq 1800 manat pul vermişəm. Hə, artıq onu dəyişdirilmiş kimi gətirir. Dəyişdirilmiş kimi bəli, qərar verir. Yəni mən öz işimi etmək çox sevirəm.
Yox, kamera önəmlidir. Çünki sabaha şübhəsi bir şey olsa, göstərsin ki, bu idi bu. Xeyir deyil, müştərilərə xeyirdir. Bəli, bu əlbəttə ki, mənə xeyir deyil, müştərilərə xeyirdir. Kamera altında sütlə qutusu yığılır. Hər hansısa bir şahid olan az olan müştəri, məsəl üçün mənim maşınımda qol qoyulmuyor. Biz kameradan görüntünü çıxartıb müştəriyə verə bilərik. Və həmin o çıxartdığınızı da yəqin ki, saxlayırsınız qırağda ki, bu sənin avtomobilin üstündən çıxandı, düzdür? Məsələn, sabah bu sürücü gəldi ki, mən düşünürəm ki, sən misal üçün... Bu sürücünün yanında platasını çıxartmışam, mən platanın üstünə qolunu çəkdirmişəm. Öz platasının üstünə bax, qolunu çəkdirmişəm. Bu özünkü. Bəli, bu özünkü. Yanında sökmüşəm və qolunu çəkdirmişəm ki, mən bunun proqramı yükləyəcəm, ən sonunda istəsəniz aparam, istəsəniz mən tutuyuram. Bu onsuz sizin işinizə yaramayacaq. Bu onsuz mənim işimi yaramır. Bəli, bu mənim işimi yaramır. O müştərini seçimdir, müştərini tutamı aparır, bilər tutuyur edə bilər. Yani biz burada ve sürekli kusuruşluğunda bütün müşteriler iş görülende, maşın kusuruşluğunda da servisin içinde de sürekli kusur təmir olma otağında da başının üstünde durabilirler. Ve hansı detallar koyuldu, detalların kıymeti önceden avtomobil sürülür. Ya, o da önemli, ya, qiymətin əvvəlcədən danışılması. Qiymət əvvəlcədən müştəriyə deyilir, detalların qiyməti əvvəlcədən müştəriyə deyilir. Müştəri bunu bizdən də ala bilər, bizdən almaya da bilər. Fərq eləmir. Biz hər iki halda detal da bizdən qoyularsa, iş də bizdən qoyularsa. Hadi özünün varıdır, getdi, gətirdi, siz onu yığmaq xərcini ancaq alırsınız. Bəli, yani, biz o işi qarantiya veririk. Xeyr, bütün detallar bizdən qoyularsa, biz həm detallara, həm də görünüşü zəmanət veririk. Belə. Yəni, məqsədimiz də o idi ki, həm məkanı sizə göstərək, hər halda Mehdus da özü də burada bir açılış eləmişdi, usta, həmkarlar da gəlmişdi. Biz dedik ki, bir qədər hər şey oturuşsun, gələk sakit bir vaxtda çəkiliş eləyək və həm də Mehduslanın özünün də bir danışmaq imkanı olsun. Yəni, məkanın dediyim kimi böyüklüyü, eyni zamanda şəraiti, yuxarıda da deyilsə müştəri gözləmə otağı da var. Bəli, müştəri gözləmə otağı. O da onun kimi, bəli. Yəni, istəyən tutaq ki, də vaxtı var və yaxud ustaya inanmır, nəsə bir, bu normaldır. Yəni, bunlar heç biri məni ya ki, nə ustanı qıcıqlandırmalı deyil, nə də ki, qarşı tərəfə eyni şəkildə. Çünki inamsızlığın arxasında nələr deyənir, biz bunu yaxşı bilirik. Və belə, indi həm məkanın geniş olması imkan verir ona ki, biz gəlib burada həm istəsək gözləyə bilərik və yaxud da ki, sonra o dediyimiz kimi kamera nəzarəti altında iş görüldü. Mən gəldim, avtomobilimi təhvil aldım. Deyildiyi məbləğdə təxminən bu, yəni bu məbləğ ətrafında başa gələcək və o pulumu ödəyib gedirəm belə. Pillələr qutusu mərkəzi. Xeyirli olsun və növbəti çəkilişlərdə də görüşərik.